Videoda gördüyünüz yer Abşeron rayonunun Atyalı adlanan ərazisidir. Şikayetçi Qurbanov Aslanın şikayeti ilə bağlı Yeni İctimai Nəzarət Şurasının nəzarətçiləri Səmaya Xəllova və Günlər Məmmədli əraziyə yollanıblar. Şikayet əsasında çəkilən videonu gördükdə gözlərimizə inanmadık. Vətəndaşın həyəti kanalizasiya və qurum suları ilə dolub. Şikayetçi iddia edir ki, adiyyatı orqanlara şikayet etsələr də hələ də vətəndaşın problemi ilə maraqlananlar olmayıb. Ətraflı video sujetdən izləyə bilərsiniz. Qurbanov Aslan Taxtınoğlu, Xocavənd rayon Əmrəllər kəndindənəm. Hər xidmət eləmişsiniz? Mən özünün müdafiə dəstəsində 88-dən 94-də kimi öz qazi adını qazanmışam. İndi hazırda görürsən, bak görürsən. Bu barədə şikayətləriniz nədir? Şikayətlərim, şikayətim olub Azər Yol Servizə, hansı ki yolun qırağı kənar hissəsində yoxdur. Küveyi düzeltmiyorlar, zaman yanlış pasırıyla. İkinci de ki, gördüğünüz gibi bu kanal temizlenmelidir. Kanalizasiya sularıdır. Hamısı basır eve. Bu da var, ev bu da var. Göz babanda. Var mı? Var mı? Şikayetim son icra hakimiyyətində olub. Son şikayetimdə Seyid Abbasova. Abşeron Qobustan Yeni İctimai Nəzarət Təşkilatının sədri. Seyid Abbasov. Bu da baxmadı. Bu da dedi ki, mən baxmıram ki, özüm. Paşın çarəsinə bax yani, belə dedi. O yüzden mən de sizə müraciət edirəm. Bu gördüyünüz ev bizim qazımızın evidir. Həqiqətən də ev kanalizasiya sularının bu evinə dolması nəticəsində divarlar sığın içindədir, təxmini bir evdə olan əşyalar, divarlar sığın içində, əşyalar sığın içində. Bütün əşyalar hamısı məhv olur, atmışam gedir. Qoxunun mebeli deyil, spalini deyil, hamısını atmışam gedir. Qaldı suyun içində çürüdü. 2018'dən mən bu işin içində zorlu çəkərim, əzab çəkərim. Xahiş edirəm, hələ qədər dövlətdən, Ələ qədər hükümətdən, ələ qədər iş aparandan mahkəmə edir. Oldu. Yeni şirkətə xahiş edirəm, tüm eləsin. Mənim bu problemimi həll eləsin.